2024-cü ilin iyunun 2-sində Tovuz rayonunun Hunanlar kəndi ərazisində içərisində 3 nəfərin olduğu avtomobil Kür çayına düşüb. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidməti, kiçik həcimli gəmlərə nəzarət və sularda xilasetmə dövlət xidməti, həmçinin Gəncə regional mərkəzinin qüvvələri tərəfindən axtarışlara başlanılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Axtarışlar nəticəsində 2024-cü ilin iyunun 9-unda batan 3 nəfərdən biri 1992-ci il təvəllüdlü Cəfərov Vüqar Rəsuloğlunun meyiti dalğıcılar tərəfindən tapılaraq adiyyəti üzrə təhvil verilib. Digər 2 nəfər 1988-ci il təvəllüdlü Sadıqov Elxan Sakitoğlu və 1989-cu il təvəllüdlü Quliyev Tural Hüseynoğlunun axtarışları davam edir. Son həftələr ərzində yağan intensiv yağışlar nəticəsində Kür çayında suyun səviyyəsi və axının sürətinin xeyli artması sualtı görüntü məhdudiyyəti nəzərə alınaraq batdığı ehtimal olunan şəxslərin axtarışlarına SOCAR-ın Geofizika və Geologiya İdarəsinin xüsusi texniki vasitələri cəlb olunmaqla axtarış işləri davam etdirilir.